AFFA-nın icraçı vitse-prezidenti İlxan Məmmədov İstanbul şəhərində Türkiyə Futbol Federasiyasının rəhbərliyi ilə görüşüb. Görüşdə İlxan Məmmədov Qarabağ klubunun UEFA Avropa Liqasının qrup mərhələsindəki ev oyunlarının İstanbulda keçirilməsinə şərait yaradılması və Azərbaycan milli komandasının UEFA Millətlər Liqasında ev oyunları üçün Türkiyə Futbol Federasiyası tərəfindən eyni təklifin verilməsinə görə AFFA-nın prezidenti Rövnəq Abdullayevin adından təşəkkürünü bildirib. AFFA və Türkiyə Futbol Federasiyaları arasında qarşılıqlı əməkdaşlığın daha da inkişaf etdirilməsi, xüsusilə Türkiyə Super Liqasındakı təcrübə nəzərə alınaraq, Azərbaycan Premier Liqasında VAR sisteminin tətbiqi ilə bağlı ətraflı müzakirə aparılıb. Bildiyiniz kimi, Super Liqada bu artıq tətbiq olunur, ikinci ildir ki tətbiq olunur. Ona görə də bizim Türk həmkarlarla müzakirə etdik ki, onların təcrübəni bir də izləyək, baxaq və daha da rahat olsun tətbiqini qısa zamanda başlayaq. Bilirsiniz ki, FIFA-nın qaydalarına görə bir protokol mövcuddur. Bu protokola uyğun olaraq biz müddət gözləməliyik və bu müddətdən istifadə edib Türkiyədəki olan təcrübədən də çalışacağıq, istifadə edib.